Salam hörmətli dinləyicilər, İqtisadi Həftə verilişi efirdədir və həftənin əsas iqtisadi xəbərlərini sizə mən Sevinc Eminzadə təqdim edəcəm. Daha sonra isə verilişimizin qonağı ilə studiyada davam edəcəyik. Həftənin ən önəmli iqtisadi hadisələrindən danışarkən Qəbələ şəhərində Azərbaycan Prezidenti İlham Əliyevin və Çekiyanın baş naziri Andrey Babişin iştirakı ilə Azərbaycan-Çekiya biznes forumunu qeyd etmək lazımdır. Baş nazir Babişin rəsmi səfəri zamanı Çekiyanın böyük biznes nümayəndə heyəti tərəfindən müşahidə olunduğunu qeyd edən Prezident İlham Əliyev bunun biznesin birgə aparılmasında qarşılıqlı marağın olduğuna işarə etdiyini qeyd edib. Bizim çok büyük ümidimiz ondan ibarətdir ki, biz ticarət dövriyyəmizi daha da yüksək seviyyə qaldıraq. Halbuki bugün də əhəmiyyətli dərəcədə ticarət dövriyyəmiz artmışdır. 800 milyon dollardan çoxdur. Amma əgər ticarət dövriyyəsinin strukturuna biz baxsaq, görərik ki, burada əsasən Azərbaycan neftinin ixracı gözə dəyir. Ona görə ticarət dövriyyəsinin daha tarazlı olmasını və strukturun təkmilləşdirilməsini biz arzuluyuruq. Ümid edirəm ki, buna biz nail olacağıq. Çünki bugün həm təkbətək görüşdə, həm heyətlərin iştirakı ilə apardığımız danışıqlarda bir çox konkret iqtisadi və sərmayə yönümlü layihələr müzakirə edilmişdir. Təbii ki, əməkdaşlığımızın böyük hissəsi energetika sektoruna aiddir. Burada da uzun illər ərzində Çekiya və Azərbaycan çox etibarlı tərəfdaşlardır. Bundan başqa Prezident İlham Əliyev vurğulayıb ki, ölkələrimiz arasında önəmli əməkdaşlıq sahələrindən biri də müdafiə sənayesi ilə bağlıdır. Burada da uzun müddət ərzində uğurlu əməkdaşlıq aparılır. Ölkəmiz Çekiyadan bir çox hərbi təyinatlı məhsullar alır və indiki mərhələdə birgə istehsalla bağlı konkret layihələr üzərində danışıqlar gedir deyə dövlət başçısı qeyd edib. Prezident İlham Əliyev Qəbələdə Birləşmiş Ərəb Əmirliklərinin Xarici İşlər Nazirliyinin dövlət naziri Səid bin Mübarək Əl-Hacirinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə ölkələrimiz arasında iki tərəfli gündəliyin zəngin olduğu vurğulanıb, siyasi, iqtisadi, ticari, enerji, həmçinin bərpa olunan enerji, birgə investisiya fondunun fəaliyyəti, birgə hərbi təlimlər və digər istiqamətlərdə əməkdaşlıq məsələlərinə dair fikir mübadiləsi aparılıb. Daha sonra Energetika naziri Pərviz Şahbazov Birləşmiş Ərəb Əmirliklərinin Xarici İşlər Nazirliyinin dövlət naziri Səid bin Mübarək Əl-Hacirinin başçılıq etdiyi nümayəndə heyəti ilə görüşüb. Nazirlikdən bildirilib ki, Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında hərtərəfli strateji tərəfdaşlıq çərçivəsində keçirilən görüşdə neft, qaz, bərpa olunan enerji, enerji səmərəliliyi, regional enerji dəhlizləri və logistika sahələrində əməkdaşlığın mövcud vəziyyəti və inkişaf perspektivləri müzakirə olunub. Qeyd edilib ki, strateji xarakterli iki tərəfli əlaqələr dövlət başçıları arasında formalaşmış yüksək səviyyəli siyasi dialoq və dostluq münasibətlərinə əsaslanır. Xüsusilə enerji sektorunda birgə layihələrin, habelə iki ölkə arasında hərtərəfli strateji tərəfdaşlıq üzrə əməkdaşlıq komitəsi və onun enerji üzrə alt komitəsinin fəaliyyəti iki tərəfli əməkdaşlığın inkişafında mühüm rolu vurğulanıb. Birləşmiş Ərəb Əmirlikləri mayın 1-dən OPEC-dən və dünya neft bazarlarında qiymətlərin tənzimləməsi üzrə OPEC Plus sazişindən çıxıb. Bu barədə VAM agentliyi xəbər verib. Birləşmiş Ərəb Əmirlikləri 2026-cı il mayın 1-dən etibarən neft ixrac edən ölkələr təşkilatından, yəni OPEC və OPEC Plus-dan çıxmaq qərarını elan edib. Bu qərar Birləşmiş Ərəb Əmirliklərinin uzun müddətli strateji və iqtisadi baxışını, həmçinin ölkənin dəyişən enerji profilini, o cümlədən daxili enerji istehsalına sürətləndirilmiş investisiyaları əks etdirir və onun dünya enerji bazarlarında məsuliyyətli, etibarlı və perspektivli rola sadiqliyini təsdiqləyir deyə məlumatda bildirilir. Qeyd olunur ki, bu qərar Birləşmiş Ərəb Əmirliklərinin istehsal siyasətinin, eləcə də onun cari və gələcək güclərinin hərtərəfli təhlilindən sonra qəbul edilib və ölkənin milli maraqlarına, həmçinin bazarın aktual ehtiyaclarının ödənilməsinə səmərəli şəkildə töhfə vermək istəyinə əsaslanır.
Bəyanat OPEC-in aprelin 29-da Viyanada keçirilən görüşü ərəfəsində verilib. Qısa müddətli dəyişkənlik, o cümlədən Ərəbistan körfəzi və Hörmüz boğazında baş verən fasilələr təchizat dinamikasına təsir göstərməyə davam etsə də, əsas tendensiyalar orta və uzun müddətli perspektivdə qlobal enerji tələbatının davamlı artımını göstərir deyə agentlik qeyd edir. İqtisadiyyat Nazirliyinin dəstəyi, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin və Azərbaycan Sahibkarlar Təşkilatı Milli Konfederasiyasının təşkilatçılığı ilə Sahibkarlar Gününə həsr olunmuş Sahibkarlığın İnkişafı Güclü İqtisadiyyatdır mövzusunda keçirilən tədbirdə iştirakçılar adından Azərbaycan Prezidenti İlham Əliyevə müraciət qəbul olunub. İqtisadiyyat Naziri Mikayıl Cabbarov, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Anar Əliyev, Milli Məclisin deputatı, İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Azər Əmiraslanov, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri Anar Quliyev, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova, Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının sədri Sahib Məmmədov, Kobiyanın İdarə Heyətinin sədri Orxan Məmmədov, Azərbaycan Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının prezidenti Məhəmməd Musayev, Azərbaycan Tikinti İstehsalçıları Assosiasiyasının İdarə Heyətinin sədri Ramiz İsayev çıxış ediblər. Qeyd olunub ki, sahibkarlıq fəaliyyətinin inkişafı məqsədi ilə qanunvericilik bazası mütəmadi olaraq təkmilləşdirilir, inzibati prosedurlar sadələşdirilir, biznes mühitinin daha da yaxşılaşdırılması istiqamətində davamlı tədbirlər görülür, sahibkarlara göstərilən maliyyə və institusional dəstək mexanizmləri genişləndirilir, müxtəlif güzəşt və stimullaşdırıcı tədbirlər tətbiq olunub. Həmçinin qeyd olunub ki, kiçik və orta biznesin inkişafı iqtisadi siyasətin prioritetlərindəndir. Dövlət özəl sektor əməkdaşlığının davamlı olaraq genişləndirir. Bu ilin birinci rübündə Azərbaycanın işğaldan azad olunmuş ərazilərində 268 layihə icra olunub. Maliyyə Nazirliyindən verilən xəbərə əsasən bu layihələrin icrasına 386,2 milyon manat xərclənib ki, bu da faktiki ayırmaların 11%-ni təşkil edib. 3 ayda Qarabağ və Şərqi Zəngəzurda icra olunmuş layihələrin 41-i nəqliyyat, 15-i su təsərrüfatı və meliorasiya, 6-sı energetika və sənaye, 19-u müdafiə və hüquq mühafizə, 171-i sosial, 16-sı isə digər layihələr olub. Hesabat dövründə nəqliyyat sektoru layihələrinin icrasına 185 milyon manat, sosial layihələrin icrasına 153 milyon manat, müdafiə və hüquq mühafizə layihələrinin icrasına 26,3 milyon manat və digər layihələrin icrasına isə 21,9 milyon manat vəsait xərclənib. Qeyd edək ki, su təsərrüfatı və meliorasiya, eləcə də energetika layihələrinin icrasına vəsait ayrılmayıb. 2026-cı ilin 1 aprel tarixinə xarici dövlət borcu 4 milyard 689,3 milyon dollar və ya 2026-cı il üzrə proqnozlaşdırılan ümumdaxili məhsulun 6,1%-ni təşkil edib. Maliyyə Nazirliyindən verilən məlumata görə 2026-cı il 1 yanvar tarixi ilə müqayisədə xarici dövlət borcu 124,2 milyon dollar məbləğində azalıb. Hesabat tarixində xarici dövlət borcunun tərkibində dəyişən faiz dərəcəsi ilə olan öhdəliklər, xarici dövlət borcunun 49,1%-ni, sabit faiz dərəcəsi ilə olanlar isə 50,9%-ni təşkil edib. Xarici dövlət borcunun 59,2%-i 5 ilə qədər olan müddətdə, 35,4%-i 5 ildən 10 ilə qədər olan müddətdə, 5,4% isə 10 ildən yuxarı olan müddətdə kreditorlara qaytarılmalıdır. 2026-cı ilin 1 aprel tarixinə dövlət büdcəsi hesabına xarici borclar üzrə 158,5 milyon dollar məbləğində əsas borc, 71,9 milyon dollar məbləğində isə faiz borcu ödənişləri həyata keçirilib. 2026-cı ilin yanvar-mart aylarında Sokar Polimer məhdud məsuliyyətli cəmiyyət 57 milyon dollar dəyərində məhsul ixrac edib. Bu da əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 3,4% azdır. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin ixrac icmalının aprel nömrəsində bildirilib. Qeyd edək ki, 2025-ci ilin yanvar-mart aylarında Sokar Polimer məhdud məsuliyyətli cəmiyyətinin ixrac gəlirləri 59 milyon dollar olub. Cari ilin yanvar-mart aylarında ixrac olunmuş qeyri-neft sektoruna aid malların siyahısında qızıl 95,3 milyon dollarla birinci yerdə olub. İxrac icmalının cari ayda çapdan çıxan sayında bildirilir ki, bu siyahıda meşə fındığı ikinci, mis filizləri isə üçüncü yerdə qərarlaşıb. 2026-cı ilin mart ayı ərzində ixrac olunmuş qeyri-neft sektoruna aid malların siyahısında qızılın birinci olması ilə bərabər, siyahıda
pambıq lifi ikinci, tomat isə üçüncü yerdə qərarlaşıb. 2026-cı il yanvar-mart aylarında Rusiya Federasiyasına 211,6 milyon dollar, Türkiyəyə 139,9 milyon dollar, Gürcüstana 120,7 milyon dollar, İsveçrəyə 103,4 milyon dollar, Ukraynaya isə 42,7 milyon dollar dəyərində qeyri-neft sektoruna aid mal ixrac olunub. Azərbaycan, Danimarkanın Vestas Wind Systems AS şirkəti ilə ölkənin yaşıl enerji ixracı üzrə regional mərkəzə çevrilməsi istiqamətində əməkdaşlıq imkanlarını müzakirə edib. Bu istiqamətdə İqtisadiyyat naziri Mikhail Cabbarov X sosial şəbəkəsində açıqlama verib. Danimarkanın Vestas Wind Systems AS şirkətinin marketinq, kommunikasiyalar, dayanıqlılıq və ictimai əlaqələr üzrə qrupunun baş vitse-prezidenti Morten Dirholm ilə video konfrans formatında görüş keçirdik deyə nazir qeyd edib. Görüş zamanı həmçinin birgə layihələrin həyata keçirilməsi, yaşıl enerji dəhlizi layihəsi çərçivəsində külək enerjisinin ixracı və şirkət tərəfdən külək turbinlərinin istehsalının lokallaşdırılması perspektivləri nəzərdən keçirilib. Aprelin 30-u Azərbaycan ərazisindən keçməklə Ermənistana Rusiya taxılı və gübrəsi daşıyan 7 vaqondan ibarət yük qatarı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Biləcəri Dəmir Yol stansiyasından yola düşüb. Bu ölkəyə 4 vaqondan ibarət çəkisi 279 ton olan taxıl, 3 vaqondan ibarət çəkisi 203 ton olan gübrə göndərilib. Daha sonra qatar Böyük Kəsid Dəmir Yol stansiyasından Gürcüstana keçib. Oradan isə Ermənistan istiqamətində hərəkət edib. İndiyədək Rusiyadan Ermənistana Azərbaycandan tranzit keçməklə 25 min tondan çox taxıl, 1600 tondan çox gübrə və 68 ton qarabaşaq göndərilib. Sonuncu dəfə aprelin 24-də Azərbaycan ərazisindən tranzit olmaqla Ermənistana 350 ton Rusiya buğdası göndərilib. Xatırladaq ki, tranzitlə yanaşı Azərbaycandan Ermənistana neft məhsullarının ixracı da davam edir. İndiyədək Azərbaycandan Ermənistana 8500 tondan çox dizel, 979 ton AI-92 markalı benzin və 2955 ton AI-95 benzini ixrac olunub. Valyuta məzənnələri. İndi isə sizi valyuta məzənnələri ilə tanış edəcəm. Belə ki, Mərkəzi Bankın məlumatına əsasən 1 dollar 1 manat 70 qəpik, 1 avro 1 manat 99 qəpik, 1 Türkiyə lirəsi 3,7 qəpiyə mübadilə olunur. Əmtəə bazarlarında isə vəziyyət belədir. Dünya bazarlarında Azərbaycan neftinin 1 bareli 112 dollar 26 sent təşkil edir. Qızılın 1 unsiyası 4623 dollar 90 sentdir. Hörmətli dinləyicilər, eləcə də bizi YouTube və ya Facebook səhifələrimizdən izləyən tamaşaçılar həftənin əsas iqtisadi xəbərlərini diqqətinizə çatdırdım. İndi isə verilişimizi studiyamızın qonağı ilə davam etdiririk. Studiyamızın qonağı Azərbaycan Sahibkarlar Konfederasiyasının İctimaiyyətlə Əlaqələr şöbəsinin müdiri İlhamə Abdullayevadır. Salam İlhamə xanım. Salam, xoş gördük. Xoş gördük. Təşəkkür edirik ki, bizə vaxt ayırdınız. Vaxt itirmədən elə suallara keçək. Ölkənin ən böyük biznes təşkilatı kimi Azərbaycan Sahibkarlar Konfederasiyasının dövlət özəl dialoqunda rolu barədə danışmaq istərdik və bu barədə nə deyə bilərsiniz? Sualınıza görə təşəkkür edirəm. Ümumiyyətlə, Azərbaycan iqtisadiyyatı, Azərbaycan biznesinə əgər biz nəzər salsaq, ekspertlərin fikrincə bunu bir neçə dövrə bölmək olar. Bu dövrlərdən biri 1992-95-ci illəri əhatə edir ki, bu ölkəmizdə, ölkə iqtisadiyyatında keçid mərhələsi hesab olunur. 1996-2000-ci illər isə artıq Azərbaycan iqtisadiyyatında bir sabitləşmə və institusionallaşma dövrü kimi xarakterizə olunur. Yəni bu dövrdə artıq bilirsiniz ki, bir atəşkəs imzalanmışdı, ölkə iqtisadiyyatının inkişafına önəm verilməyə başladı və Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə bu istiqamətdə ümumiyyətlə geniş tədbirlər planı hazırlandı və həmin dövrdə məhz bu sistemləşmə, iqtisadiyyatın sistemləşməsi dövründə Azərbaycan Sahibkarlar Konfederasiyasının əsası qoyulub. 1999-cu il 5 martda deməli 11 təsisçi Azərbaycan Sahibkarlar Konfederasiyasının
yarandığını elan elədi, təsis elədi və bu ictimai qurum o vaxtdan başlayaraq Azərbaycanda biznesin maraqlarını, özəl sektorun maraqlarını təmsil elədi. Eyni zamanda özəl sektorun beynəlxalq işə götürənlər və sahibkarlar sinifində bir tanınmasına, onların inteqrasiya olunmasına öz köməyini göstərməyə başladı. Və qeyd eləmək lazımdır ki, ümumiyyətlə 2008-ci ildən 2008-ci il dövrü isə Azərbaycanda ümumiyyətlə investisiya axını və iqtisadi artım dövrü kimi xarakterizə olunur və bu dövrdə mən qeyd etmək istərdim ki, ölkəmizə investisiya axınına əgər biz baxsaq, ölkəmizə ümumiyyətlə daxil olan xarici sərmayələrin həcminə baxsaq, çox əlamətdar bir dövrdür ölkəmizdə. Məhz həmin dövrdə həm də deməli ilk dəfə olaraq Azərbaycanda Azərbaycan prezidenti Ulu Öndər Heydər Əliyevin öz təşəbbüsü ilə sahibkarlarla böyük bir görüş keçirilib. 2002-ci ildə keçirilən bu görüş, mən deyərdim ki, dövlət-özəl münasibətlərinin əslinə baxsaq elə ilk tarixidir, başlanğıcıdır və həmin dövrdə sahibkarlarla keçən görüşdə Ulu Öndər qeyd eləmişdi ki, kimin hansı məsələləri, hansı problemləri varsa, ümumiyyətlə dövlətdən hansı məsələlərin həllində gözləntilər varsa, həmin məsələlər qeyd olunsun və Azərbaycan iqtisadiyyatında özəl sektor, sahibkarlar sinifinin inkişafı mütləqdir. Bununla bağlı ümumiyyətlə əgər biz o tarixi baxımdan da götürsək, həmin dövrdən sonra Azərbaycan iqtisadiyyatında güclü bir artım baş verdi və Azərbaycanda sahibkarlıq sinifinin formalaşması daha geniş hal aldı. Baxmayaraq ki, həmin dövrlər özünüz bilirsiniz ki, həm də Azərbaycanın Qarabağla bağlı böyük bir qayğıları var idi. 1 milyondan çox qaçqınımız var idi. Buna baxmayaraq Azərbaycan iqtisadiyyatı inkişaf eləməyə başladı. Artıq müxtəlif xidmət sahələri özəl sektorda inkişaf etdi. Həmçinin aparılan ümumiyyətlə ölkədə torpaq islahatları, dövlət əmlaklarının özəlləşdirilməsi bu da imkan verdi ki, artıq sahibkarlıqda yeni bir mərhələ başlasın. Və ötən dövrdə indi əgər biz müqayisə eləsək rəqəmlər baxımından, hal-hazırda sahibkarların sayı rəsmi olaraq 1 milyon 800 minə yaxın rəsmi rəqəmlər var, amma təbii ki, indi bu sahibkarların arasında aktiv işləyənlərin sayı çoxdur və bunlar ümumiyyətlə ötən dövr ərzində Azərbaycanda büdcə gəlirlərinin formalaşmasında, əhalinin məşğulluğunda, sosial rifahın artmasında, ölkəyə daxil olan gəlirlərin artmasında mühüm rol oynayırlar. Və hal-hazırda əgər biz rəsmi rəqəmlərlə desək, büdcə daxil olmalarının 76% özəl sektorun payına düşür, vergi daxil olmalarından gedir söhbət və deyərdim ki, bu rəqəm kifayət qədər optimist rəqəmdir və biz inanırıq ki, qarşıda daha yaxşı biz deməli analitika ilə rastlaşacağıq, iqtisadi cəhətdən daha yaxşı bir islahatlarla rastlaşacağıq ki, bu da nəticədə iqtisadiyyatın özəl sektorunun daha da böyüməsinə imkan verəcək. Bu inkişaf gedişində istər-istəməz bizdə Azərbaycanda bəzi məsələlər ortaya çıxdı. Çünki bilirsiniz, Azərbaycan Sovet dövründən ayrılıb bazar münasibətlərinə keçid etmiş bir ölkə idi və burada iqtisadi konjunkturun dəyişməsi istər-istəməz öz növbəsində tələb eləyirdi ki, hansısa qanunvericilik aktları dəyişsin, məsələlərə baxış dəyişsin və s. Bunu nəzərə alsaq, bəli, dövlət-özəl dialoqunun əhəmiyyəti çox mühümdür və biz özəl sektor olaraq çox şadıq ki, İqtisadiyyat Nazirliyi bu məsələdə xüsusi önəm verir və
biz İqtisadiyyat Nazirliyinin bütün qurumları ilə dövlət-özəl dialoqunu çox rahat, perspektivli, səmərəli şəkildə keçirə bilirik və onlarla daimi görüşlərimiz olur. Yəni yazışmalardan başqa birbaşa görüşlərimiz olur və sahibkarlar bu birbaşa görüşlərdə qaldırdıqları məsələlərlə çalışırlar ki, ümumi sistemli məsələlərin həllinə nail olsunlar. Və biz bu deyərdim ki, bu görüşlərin effektivliyinin yüksək olmasını nəzərə alaraq Azərbaycan Sahibkarlar Konfederasiyası həm də dövlət müəssisələri, dövlət orqanları ilə əməkdaşlıq şuraları yaradıb və bizim memorandum əsasında yaradılmış bu əməkdaşlıq şuralarımız mən deyərdim ki, çox effektiv çalışır və əməkdaşlıq şuralarında birbaşa olaraq bizim keçirdiyimiz görüşlərdə Dövlət Gömrük Komitəsinin, Dövlət Vergi Xidmətinin, Anti-İnsar İstehlak Bazarlarına Nəzarət Dövlət Agentliyinin, eləcə də Mərkəzi Bank yanında Sahibkarlar Şurası var. Bu görüşlərdə biz nail ola bilmişik ki, birbaşa dövlət rəhbəri ilə sahibkarlar kontakt qururlar və bu birbaşa görüşlərdə əmin olun ki, çox məsələlər artıq yerindəcə həllini tapır. Bəzən qarşıdakı nəzarət edici, icra edici orqanın fəaliyyəti sahibkarlara düzgün məlumat verilmir. Bəzən sahibkarlar hansısa qanunvericilik aktlarını düzgün başa düşmürlər, düzgün tətbiq etmirlər və bu görüşlərdə artıq hər iki tərəf nə istədiyini açıq şəkildə bildirir və bu da nəticə etibarilə dialoq ümumiyyətlə inkişaf deməkdir ki, dialoq nəticəsində biz bu inkişafa nail ola bilirik. Eyni zamanda mən qeyd eləmək istəyərdim ki, bizim ötən dövrdə keçən il 2025-ci ildə bilirsiniz ki, İqtisadi Şuranın yanında sahibkarlığın inkişafına mane olan məsələlərin araşdırılması ilə bağlı bir işçi qrup fəaliyyətə başladı. Həmin işçi qrupun tabeliyində 13 alt qrup formalaşdı və bu 13 alt qrup iqtisadiyyatın müxtəlif sahələrini əhatə eləyirdi. Eyni zamanda burada vergi, gömrük, ixrac prosesləri, kənd təsərrüfatı, turizm, ticarət sektoru, yəni böyük bir demək olar ki, iqtisadi fəaliyyət sahələrinin əksər hissəsini təşkil edən məsələlərə geniş önəm verildi və Azərbaycan Sahibkarlar Konfederasiyasının üzvləri bu alt qruplarda çox fəal iştirak elədilər. Mən fürsətdən istifadə edərək bizi dinləyən dinləyicilərimizin arasında alt qrupun üzvlərindən varsa, hər birinə dərin təşəkkür edirəm. Çünki bu fəaliyyət nəticəsində demək olar ki, 1000-dən yuxarı təklif hazırlandı və bu təkliflərdə mən qeyd eləmək istəyərdim ki, təhlil olunmuş, xarici təcrübə ilə müqayisə aparılmış çox təkmil bir təkliflər idi və bu təkliflər artıq İqtisadi Şurada baxılır və biz hesab edirik ki, bunun ölkə iqtisadiyyatçılığı üçün ümumiyyətlə faydası yüksək olacaq. Bu il hökumətlə baş kollektiv saziş imzalanması nəzərdə tutulur. Sənəddə əsas prioritet istiqamətlər nələrdir? Təşəkkür edirəm suala görə. Ümumiyyətlə Azərbaycan Sahibkarlar Konfederasiyası həm sahibkarların, həm də işə götürənlərin hüquqlarını müdafiə edən, onların maraqlarını qoruyan, bu həm qanunvericilik səviyyəsində, eləcə də digər müstəvilərdə davam edən bir prosesdir və hüquqlarını qoruyan bir təşkilatdır. Bizim əməkdaşlığımız sosial tərəfdaşlıq əsasında davam eləyir və burada tripartizm prinsipi əsas tutulur və burada üç tərəf var. Üç tərəfdən biri deməli həmkarların, işçilərin hüquqlarını qoruyan təşkilat kimi burada ali qurum Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası tanınır, işə götürənlərin hüquqlarını qoruyan qurum kimi burada Sahibkarlar Konfederasiyası tanınır. Hökumət tərəfdən isə burada baş nazir, hökumət çıxış eləyir və hökumət adından üç tərəfli deməli bu sazişi, baş kollektiv sazişi baş nazir imzalayır. Deməli saziş 3 ildən bir imzalanır və 3 il ərzində ümumiyyətlə ölkə iqtisadiyyatında həyata keçiriləcək siyasəti,
əmək qanunvericiliyi, bu əmək qanunvericiliyi daxilində işə götürənlərin maraqlarını, eyni zamanda işçilərin maraqlarını, işə götürənlərin işçilərlə bağlı yaradacağı şəraitdən tutmuş, layiqli əməklə bağlı məsələlərdən tutmuş, bu sənəd böyük bir geniş sahəvi məsələləri özündə ehtiva eləyir və bu il inşallah 2026-cı, 2028-ci illər üçün baş kollektiv sazişin mətni hazırlanıbdır, layihə formasında artıq tərəflər tərəfindən müzakirə olunur və hesab edirik ki, yaxın zamanlarda biz hər üç tərəf baş kollektiv sazişi imzalayaraq artıq bunun yeni bir mərhələsinin icrasına başlayacaqdır. Eyni zamanda mən qeyd etmək istərdim ki, bizim hökumətlə dialoqumuzda da baş kollektiv sazişin mühüm rolu var. Eyni zamanda Azərbaycan Sahibkarlar Konfederasiyası Beynəlxalq Əmək Təşkilatının üzvüdür və Beynəlxalq Əmək Təşkilatının üzvü olaraq həm də baş kollektiv sazişdən irəli gələn məsələlərin həlli baxımından orada məsuliyyət və öhdəlik daşıyır. Yəqin ki, xəbərdarsınız, CBC Qarabağda yayımlanır və buna görə də belə bu sualı ünvanlayaq sizə ki, Qarabağda sahibkarlığın inkişafı ilə bağlı nə deyə bilərsiniz? Ümumiyyətlə, mən əminəm ki, Qarabağla bağlı məsələ bugün hər birimizin, hər bir Azərbaycanlının fərdi olaraq xüsusi bir belə istinad nöqtəsidir, xüsusi bağlılıq yeridir və mən qeyd etmək istərdim ki, ümumiyyətlə 2-ci Qarabağ müharibəsi başlayan zaman artıq biz o dövrdən sahibkarlarımızın Qarabağla bağlı xüsusi fəallığını, orada iş qurmaq həvəsini, torpaqlarımıza yenidən qayıtmaq istəklərini, yəni elə ilk başlanğıcdan hiss eləyirdik və onların mənəvi, maddi dəstəyini həmin dövrdə biz çox yaşadıq. Buna görə də qürur hissi keçirdik. Eyni zamanda qeyd etmək istərdim ki, müharibənin bitməsindən dərhal sonra Azərbaycan Sahibkarlar Konfederasiyası öz üzvləri arasında deməli təşviq etmə işlərinə başladı ki, biz artıq Qarabağla bağlı layihələri qəbul edirik. Və mən sizi inandırım ki, cəmi bir neçə həftənin içində biz Qarabağla bağlı 500-ə yaxın təklif aldıq ki, sahibkarlar orada hansı sahədə fəaliyyət göstərmək istəyirlər. Və həmin fəaliyyət sahələri ilə bağlı artıq biz əlimizdə olan ilkin dəyərləndirməni İqtisadiyyat Nazirliyinə təqdim etdik və bundan sonra ümumiyyətlə Nazirliyin apardığı islahatlar, o cümlədən Nazirliyin həyata keçirdiyi iqtisadi siyasət, təbii ki, bu siyasətin başında bizim prezidentimiz cənab İlham Əliyev durur və aparılan bu siyasət nəticəsində Qarabağda iş qurmaq istəyi daha da artdı. Bildiyiniz kimi Qarabağda böyük vergi güzəştləri var, investisiya güzəştləri var və s. Yəni Qarabağda iş qurmaq istəyənlərə açılan imkanlar bu günləri bütün sahibkarlarımızı maraqlandırır. Və biz çox şadıq ki, artıq yəni ilk köçmə insanlarımızın, əhalimizin geriyə qayıdışından başlayaraq artıq orada Qarabağ ilk özəl sahibkarlıq subyektləri açılmağa başladı. İlk fəaliyyət istiqamətləri, yəqin ki, bilirsiniz, bu daha çox xidmət sektorunu əhatə eləməyə başladı və artıq infrastruktur layihələri oturuşandan sonra, əhalinin geri dönüşü daha kütləvi hal alandan sonra orada artıq böyük sahibkarlıq subyektləri də fəaliyyətə başladı. Bu günləri əgər biz statistik rəqəmlərə baxsaq, Dövlət Statistika Komitəsinin məlumatına görə ümumiyyətlə Dağlıq Qarabağda, Qarabağ iqtisadi rayonunda, eləcə də Şərqi Zəngəzurda artıq 5000-dən yuxarı deməli iqtisadi fəaliyyət subyekti fəaliyyətə başlayıb və bunların arasında turizmdən tutmuş xidmət sektoru və kənd təsərrüfatı sektoru, emal sahələri çox geniş vüsət alıb və biz çox şadıq ki, Qarabağın bütün rayonlarında
bu iqtisadi aktivlik yüksəkdir. Mən xüsusi qeyd eləmək istəyərdim ki, biz bir neçə dəfə səfər etmişik. Məsələn, Ağdam Sənaye Parkında çox ciddi inkişaf var və hətta biz ilk mərhələdə getdiyimiz, gördüyümüz ərazilər artıq o sahəyə artıq çatmır və onlar ərazi baxımından da genişlənib. Emal sahələri artıb, müxtəliflik artıb və buna görə də biz ümumiyyətlə orada fəaliyyət quran hər bir sahibkarımıza, hər bir biznes subyektinə təşəkkürümüzü bildiririk və qeyd etmək istərdim ki, artıq hardasa artıq biznes formalaşırsa, bu o deməkdir ki, artıq orada bir ictimailəşməyə də, bir sistemləşməyə də ehtiyac var və ona görə biz Azərbaycan Sahibkarlar Konfederasiyası Qarabağda eyni zamanda sahibkarların sayı artdıqca, hansı bölgə daha aktivdirsə, orada öz nümayəndələrini təyin etməyə başlayıb. Bizim artıq Laçında, Xankəndində, Xocavənddə, Ağdamda, Bərdədə, bu rayonlarımızda, digər rayonlarımız üzrə də aktiv iş gedir. Bizim artıq həmin rayonlarda nümayəndələrimiz var və bu nümayəndələrimiz Qarabağda iş quran sahibkar artıq orada hansı məsələlərlə qarşılaşırsa, onun nəyə ehtiyacı varsa, bununla bağlı bizə məlumat verir və biz çalışırıq ki, əlimizdə olan resurslar hesabına, şəbəkələşmə hesabına onlara dəstək göstərək. Belə deyim ki, biz deməli Azərbaycan Sahibkarlar Konfederasiyası ümumiyyətlə təşkilat olaraq çox böyük şəbəkələşməyə malikdir. Bu şəbəkələşmə həm yerli sahibkarları əhatə dairəsinə görə ən böyük təşkilatdır. Ölkəmizdə həm də Azərbaycan Sahibkarlar Konfederasiyası ölkəmizi Türk Dövlətlər Təşkilatının nəzdində fəaliyyət göstərən Türk Ticarət Sənaye Palatasında təmsil eləyir. Eyni zamanda 57 ölkənin iştirak elədiyi İslam Ticarət İnkişaf Palatasında təmsil eləyir və digər qurumlarda, o cümlədən Qaradəniz İqtisadi Əməkdaşlıq Birliyi təşkilatı var burada. Eyni zamanda Çinlə olan bir deməli bizim xüsusi təşkilat var ki, Azərbaycanı orada ASK təmsil edir. Məhz bundan başqa Rusiya ilə olan bir təşkilat var. Məhz orada Rusiya belə deyək də əsas bölgə kimi iştirak eləyir. Konqreslər təşkilatı. Yəni burada da Azərbaycan Sahibkarlar Konfederasiyası üzvdür və biz çalışırıq ki, ümumiyyətlə Azərbaycanın təkcə Qarabağda yox, eyni zamanda digər ərazilərimizdə, elə Bakının özündə ən yaxşı məhsullarımızın, belə deyək də, Made in Azərbaycan brendi altında tanınmağa layiq olan məhsullarımızın bazara çıxışında bir dəstək olaq. Çünki bu çox vacib məsələdir. Bilirsiniz ki, Azərbaycan bazarı özü-özlüyündə kiçik bir bazardır və bizim hal-hazırda ixracımızda əsas hissəni Rusiya bazarı təşkil edir və bu aydın məsələdir ki, indiki qlobal siyasi konjunktura, ümumiyyətlə siyasi məsələlər o qədər risklidir və siyasi münasibətlərdən asılı olaraq iqtisadi gedişlər o qədər tez dəyişkəndir, volatildir ki, Azərbaycan sahibkarı bir bazar üzərində fokuslana bilməz. Və bu istər-istəməz ona hansısa məsələlərdə problemlər yarada bilər. Ona görə də biz çalışırıq ki, ilk növbədə bazar müxtəlifliyi, yəni ixrac bazarının müxtəlifliyinə nail ola bilək və bu istiqamətdə hesab edirəm ki, bizim təkcə Orta Asiya ilə Türk Ticarət Sənaye Təşkilatının nəzdində Orta Asiya ölkələri ilə əməkdaşlığımız, mən sizə deyə bilərəm ki, çox inkişaf deməli mərhələsindədir və bizim bu görüşlər zamanı başa düşürsən ki, eyni dinə, dilə, yəni eyni kökə mənsub olan xalqların təmsil olunduğu dövlətlərin belə bir-birinə ciddi mənada iqtisadi ehtiyacı var. Yəni hansısa məhsullarda Azərbaycan bazarı, Azərbaycan istehsalı öndədir, hansısa məhsullarda Özbəkistan, Türkiyə məhsulları öndədir və biz bunları artıq bir-birimizdən ala bilərik.
Yəni bu həm bizə imkan verir ki, həmin məhsulların alışında bir maya dəyəri, tranzit, logistika dəyəri ucuz olan məhsulları ölkəmizə idxal edərək bu həm də əhalimizin alıcılıq səviyyəsini yüksəldək, eyni zamanda onların rifah halını yüksəldək, həm də eyni zamanda imkan verir ki, biz artıq yaxın, özümüzə daha yaxın olan qonşularımızla bu ticarət əlaqələrini quraraq ixracımızı daha da genişləndirək. Çünki bilirsiniz ki, məsələn, böyük bizim inşallah Zəngəzur dəhlizi də istifadəyə veriləndən sonra bizim qarşıda Türkiyə kimi böyük sərhəd ölkəmiz olacaq. Artıq bu bilirsiniz axının qarşısına güclü bir iqtisadi inkişafı perspektivə səbəb olacaq. Eyni zamanda artıq bu Zəngəzur dəhlizi də işə düşərsə Azərbaycanın o cümlədən Bakının bir hub kimi formalaşması prosesi sürətlənəcək ki, bu da bizə imkan verəcək ki, həm bu iqtisadi axında nələr, hansı mallar əsas rol oynayır, ticarət tərəfdaşlığında nəyə fikir vermək lazımdır. Yəni dediyim kimi, ümumiyyətlə Qarabağın işğaldan, torpaqlarımızın işğaldan azad olunması Azərbaycanın iqtisadi qüdrəti baxımından yeni bir mərhələyə çıxarda bilər. Xüsusən də biz İslam ölkələrinin, Körfəz ölkələrinin Azərbaycanın kənd təsərrüfatı mallarına böyük marağını görürük və bu illəri biz deməli Məkkə şəhərində keçirilən beynəlxalq halal forumda iştirak elədik və orada biz gördük ki, bizim kənd təsərrüfatı məhsullarına nə qədər böyük maraq var. Bizim meyvələrimizə, xüsusən də süfrə sortlarımız, Azərbaycanın süfrə sortları mən qeyd edə bilərəm ki, bioloji təmiz məhsul kimi özünü qoruyub saxlaya bilib və o sortların xaricə ixracı bizim üçün böyük potensiala malikdir və hətta mən bir təhlili deyə bilərəm ki, İslam Palatası belə bir təhlil keçirmişdi. Ümumi üzv dövlətləri arasında qeyd elədiyim kimi bura 57 dövlət daxildir. Onlar 57 dövlət arasında təhlil aparmışdılar və Azərbaycan kənd təsərrüfatı məhsullarının təmizliyinə, bioloji təmizliyinə görə və onların eyni zamanda keyfiyyətinə görə ilk onluqda yer alır. Ona görə də hesab edirik ki, bu kimi amillər, bu şəbəkələşmə imkanları, eyni zamanda bu xarici bazarlara açılma perspektivləri imkan yaradacaq ki, Azərbaycan sahibkarları qarşıdakı dövrdə bilirsiniz biz artıq post-neft dövrünə keçid mərhələsini yaşayırıq və qarşıdakı dövrdə bizim qeyri-neft məhsulları artıq daha çox ixrac bazarlarına çıxsın, daha çox belə deyək ki, təkcə bilirsiniz burada söhbət ondan gedir ki, biz elementar bəzi araşdırmalar aparırıq ki, bizə Çin bazarında bizim məhsullara nə qədər ehtiyac ola bilər. Və mən qeyd edeyim ki, artıq məsələn qonşularımız Ermənistan, Gürcüstan, Çin bazarlarında kifayət qədər aktivdirlər və hesab edirik ki, bəzi məhsul çeşidləri üzrə Azərbaycan məhsulları keyfiyyətinə görə daha yüksəkdir və Çin bazarını tuta bilər. Bu istiqamətdə də aktiv iş aparırıq. Güman edirəm ki, bu səylərimiz müsbət nəticəsini verəcək. Araşdırmalar yaxşı mərhələdir, amma araşdırmalardan sonra da bir mərhələ var ki, bax bununla bağlı növbəti sualım olacaq. Azərbaycan məhsullarının ixracı ilə bağlı dəstək mexanizmlərindən danışırıqsa, bax burada hansı addımlar atılır? Biz söhbətimizin əvvəlində qeyd etdiyimiz kimi Azərbaycan Sahibkarlar Konfederasiyası böyük bir beynəlxalq şəbəkələşməyə malikdir və beynəlxalq biznes təşkilatlarında Azərbaycanı təmsil edir. Və bu təmsilçilik öz növbəsində bizim üçün, sahibkarlarımız üçün onların məhsullarını ixrac etmək üçün böyük bir imkanlar açır. Eyni zamanda biz həmçinin xarici ölkələrdə xüsusi nümayəndələrimiz vardır ki, bu xüsusi nümayəndələr vasitəsilə ciddi şəkildə bu sahədə iş aparırıq. Mən qeyd eləmək istərdim ki, indiki dövrdə Azərbaycan Sahibkarlar Konfederasiyasının 28 xarici ölkədə nümayəndəsi var. Və bu nümayəndələrimiz dünyanın, deyərdim ki, qitə baxımından götürsək, bütün qitələrini əhatə edir və xüsusən də Asiya və Mərkəzi Avropada olan
bizim nümayəndələrimiz fəaliyyətlərində çox aktivdirlər. Və bizim bu fəaliyyətlərimiz nümayəndələrlə olan fəaliyyətimiz əsasən nəyə əsaslanır? Mən bununla bağlı bir-iki məsələni qeyd etmək istəyirdim. Burada xüsusən biz nəyə önəm veririk? İlk növbədə həmin ölkələrin bazar təhlillərini alırıq ki, Azərbaycan məhsulları, hansı məhsullarımız həmin xarici bazarlara çıxa bilər və bununla əlaqədar olaraq içəridə artıq iş aparırıq ki, hansı məhsullarımız çıxır, hansı məhsullarımız artıq müvafiq sertifikatlaşma keçib və digər məsələlər var. Bilirsiniz ki, bugün dünyada rəqabət çox yüksəkdir və hansı məhsullarımız rəqabətə davamlıdır və o bazarlara çıxa bilər. Bundan sonraki dövrdə artıq biz biznesləri birbaşa görüşdürməyə çalışırıq və bununla əlaqədar B2B görüşlərin saylarını artırırıq. Eləcə də konfranslar edirik. Bu konfransların bəziləri hətta mən sizə deyim ki, onlayn platformalar üzərindən edirik və artıq bu da imkan verir ki, müəyyən qədər o bazarı öyrənsin. Sahibkar artıq müəyyən o hansısa bazara çıxmaq istəyəndə bir növ müəyyən bir təcrübə, məlumatlar əsasında o bazara çıxsın. Eyni zamanda biz sərgilərə çox böyük önəm veririk və qeyd eləmək istəyərdim ki, Azərbaycanda fəaliyyət göstərən səfirliklərin əksəriyyəti ilə biz birbaşa münasibətlər, əlaqələrimiz var və xüsusən də onların iqtisadi ataşeləri ilə çox sıx şəkildə işləyirik və həmin ataşelərdən biz mütəmadi olaraq hansısa sorğular alırıq. Məsələn, belə deyək də, bu yaxınlarda Çində böyük bir tədbir keçiriləcək, həmçinin tədbir çərçivəsində böyük bir sərgi keçiriləcək və biz çalışırıq, hal-hazırda iş aparırıq ki, öz üzvlərimizin arasında hansı şirkətlər məhz həmin sərgi vasitəsilə Çin bazarına çıxa bilər. Hal-hazırda bunun üzərində işlər aparırıq. Qeyd etdiyim kimi bir qədər əvvəl biz fevral ayında Məkkə şəhərində böyük bir tədbirdə, sərgidə iştirak elədik. Yenə orada da bizim 17 sahibkarımız Azərbaycan brendi ilə altında öz məhsullarını təqdim etdilər və biz çox şadıq ki, bugün o sahibkarlarımız bizə artıq feedbacklər göndərirlər ki, hansı şirkətlərlə, hansı ölkələrlə əlaqələr qurublar. Və bu öz növbəsində müəyyən qədər düzdür, rəqəmsallaşma biz dünyada nə qədər aktiv olsa da, amma belə deyək, biznes həmçinin əyani şəkildə məhsulu görərək, onun bütün formulasını bilərək, onun tərkibi ilə bağlı müxtəlif belə sınaqlar keçirərək, ondan sonra artıq məhsulu alıcı qismində çıxış eləyir. Ona görə də biz çalışırıq ki, bax, o birbaşa təmaslar, birbaşa əlaqələr nə qədər çox olarsa, o zaman daha effektiv olur. Yəni biz bunun effektivliyinin şahidiyik. Ona görə də bu istiqamətdə işimizi gücləndirmişik. Hesab edirik ki, qarşıdakı dövr, bilirsiniz, biz aprelin 25-də ölkədə sahibkarlar gününü qeyd elədik. Azərbaycanda cənab prezidentimizin sərəncamı ilə sahibkarlar gününün ümumiyyətlə təsis olunmağından 10 il keçdi və mən qeyd etmək istərdim ki, artıq Azərbaycan sahibkarı yeni bir 10 illiyə qədəm qoyur öz sahibkar kimi qeyd olunan günündən sonra və hesab edirik ki, bu dövrdə artıq şaxələndirmə, xüsusən də qeyri-neft sektorunun inkişafı üzrə atılacaq bu sistemli tədbirlərin içində biz də öz sahibkarlarımıza töhfələrimizi vermiş olacağıq. Eyni zamanda fürsətdən istifadə edərək mən bütün sahibkarlarımızı, hansı ki bu cənab prezidentin sərəncamı ilə tərəqqi medalına layiq görülən bütün sahibkarlarımızı təbrik eləyirəm. Onlara daha böyük uğurlar arzulayıram işlərində və əlbəttə ki, cənab prezidentə də təşəkkür edirik ki, Azərbaycanda sahibkarlar günü kimi bir gün var. Bu da istər-istəməz sahibkarlığa, özəl biznesə bir diqqətdir. Eyni zamanda bu ictimai diqqətdir. Çünki Azərbaycanda biznes, sahibkarlıq nə qədər böyük, nə qədər inkişaf etsə, nə qədər bizim iqtisadiyyatımız dayanıqlı olsa, bu nəhayətdə nəticədə bütün ölkəmizin iqtisadiyyatının dayanıqlı olması deməkdir.
və bu istiqamətdə dövlət özəl dialoqunun bütün tərəflərinə uğurlar arzu edirəm. Hesab edirəm ki, bu dialoq daha da effektiv və dərinləşmiş bir mərhələyə keçəcəkdir. Biz də sizə işlərinizdə uğurlar arzu edirik. Bizim qonağımız Azərbaycan Sahibkarlar Konfederasiyasının İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri İlhami Abdullayeva idi. İşimizi yekunlaşdırırıq, amma siz bizdən ayrılmayın. CBC FM Azərbaycan YouTube və Facebook səhifələrinə də abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.